Baxırıq yenə uşaqlar, ədədi və həndəsi silsiləyə aid məsələ həllərində 22-ci suala. İlk 3 həddinin cəmi, onun 4-cü, 5-ci və 6-cı hədlərinin cəmindən 8 dəfə kiçik olan həndəsi silsilənin vurğunu tapın. Deməli, həndəsi 1 deyə B1, B2, B3-nə işarə elədik. İlk 3 həddinin cəmi, onun 4-cü, 5-ci və 6-cı hədlərinin cəmindən 8 dəfə kiçikdir. Bunu 8-ə bölməkdənsə, bunu 8-ə vuraq uşaqlar. Həndəsi silsiləsinin vurğunu tap ki, onu axtarırıq. Yenə bayaq işlədiyimiz kimi uşaqlar, B1 üstə gələk, B1 vuraq Q, üstə gələk, B1 vuraq Q-nun kvadratı. Yəni, hamısını B1 ilə açırıq. B1-i çölə atsaq, eləyər B1, 8 B1, 1 üstə gələk, 2 üstə gələk, 2 kvadratı. Yenə burada da B1 Q-nun kubunu çölə atsaq, 1 üstə gələk, 2 üstə gələk, 2-nun kvadratı. Hər tərəfdən mörtərzələr getsə, B1-lər getsə, 8 bərabərdir Q-nun kubu, 2 bərabərdir 2 alarıq. Bizdən də hələ onu istəyir, cavab olar B-bəndi, qutarmışıq. 23 son təkrarıdır. 24-də baxırıq uşaqlar. Son həndəsi silsilənin cəmi 6. Yəni S-imiz bərabərdir 6-ya. S-in düsturunu da yazaq bir dəfəlik. B1 bölək 1 minus Q bərabərdir 6-ya. Onun hədlərinin kvadratlarının cəmi isə 12-dir. Yəni deyir ki, bax məsələn B1, B2, B3, B4-də ölüdür. İndi onun kvadratlarının cəmindən danışır. Bax B1, B2, B3, B4-ün cəmi S6 idi. İndi B1-in kvadratı, B2-nin kvadratı, B3-ün kvadratı bu forma, bu cəmdən danışır ki, cəmi bərabərdir 12-yə. Gəlin görək, bu da həndəsi silə təşkil edirmi? Edirsəm, onun B1-i, Q-su nəyə bərabər olur? Məsələn, özümüzdən bir dənə silsilə deyək. Deyək ki, bu 2-də 1, məsələn, 4-də 1 və 8-də 1 olmuş olsun. Bunun kvadratı, 2-də 1-in kvadratı 4-də 1-dirsə, təzdən 4-də 1-in kvadratı 16-da 1-dirsə, nə bilim, 8-də 1-in kvadratı 64-də 1-dirsə, gəlin görək, bu da silsilə əmələ gətirirmi? Baxırıq ki, həqiqətən bu da silsilə əmələ gətirir. B1-i 4-də 1-dir, Q-su isə yenə 4-də 1-dir. Nədir Q-su? Bunun Q-sunun kvadratı 4-də 1, düzdür mü? Deməli. Bunun Q-sunun kvadratıdır. Deməli, B1-imiz, B1-in kvadratı yazacaq B1-in yerinə. Q-nun əvəzinə də Q-nun kvadratı yazacaq. Yenə gedirəm, bunun S-indən danışmalı. Deyirəm ki, bunun S-i bərabərdir. B1-in əvəzinə yazıram B1-in kvadratı. Bölə 1 minus Q-nun əvəzinə yazıram Q-nun kvadratı. Bərabərdir. Kitab deyir ki, 12-yə. Tamam. Bu sistem təndi kimi həll eləyəcək, qutaracaq uşaqlar. Bunu bir dənə parçalayıram. B1-in kvadratını B1 vuraq B1 kimi yazıram. 1 minus 2 kvadratını 1 minus 2, bir də 1 plus 2 kimi yazıram. B1 bölək 1 minus 2-nu ümumilikdə tuğlif yerinə 6 yazıram. Olur 6 B1 bölək 1 plus 2. Çünki B1 bölək 1 minus 2-nun cavabını bilirik də 6-dır. Qalanı qalır bu, bu və bu. Deməli, hər tərəf 6-ya bölsək, gedər 6 ilə 12. Bizə qalar belə bir şey, B1 bərabərdir 1 plus 2 vuraq 2. Yəni, o da nə eləyir? 2-ni vurdum B1-ə 2, üstə gələk 2-ni vurdum 2-yə 2, 2. Burada nə alırıq da? B1 bərabərdir 6, çıxaq 6, 2. Bir dənə də sistem təmin alıq. Tərəf-tərəfə çıxaram. Tərəf-tərəfə çıxaram. B1-dən B1-i çıxarıq, gedər. Gəlin siz aşağıdan yuxarını çıxaq. Yox, yuxarıdan aşağıdan. B1-dən B1-i çıxdıq, getdi. Burada bir 0 qalıb. 2-dən 6-nı çıxdıq, mənfi 4. 2-Q-dan çıxdıq, mənfi 6-Q-nu. O da toplaşdı, elədi 8-Q. Q-da bərabər 2-də 1 eləyər. Qutarmışıq uşaqlar. Elə məsəl üçün çəkdiyimiz misalın özü kimi alındı. Q-muz 2-də 1 imiş. 24-də cavab olar D bəndə. Davam edirik 26 ilə. X, Y, Z müsbət ədədləri həndəsi silsilə təşkil edir, deyir uşaqlar. Yenə
həm də seçilən xassəsini tətbiq edirik. Ortadakı kvadratı bərabər kənardakıların hasilinə. Sonra 3x, 2y vəziyyət ədədləri isə ədədi silsilə təşkil edir. Yenə buna xassəsini tətbiq edirik. Ortadakı bərabər kənardakıların cəminin yarısına. Həm də seçilən vahiddən fərqli vurğunu tapın. Nəyir? Bunları bir deməli həndəs silsilə kimi açası olsa uşaqlar nə əmələ gətirir? Deməli bu olar x olsun bizim b1-imiz, y olsun x vuraq q-umuz, z olsun x vuraq q-nun kvadratı olar. Dərdizdim? Bir dənə bu əvəz etməyimiz var. Sonra həmin şeyləri gətirək burada da yerinə yazaq. 2 y-in yerinə yazıram x q bərabərdir. Sonra bölə 2-miz qalıb yerində, 3 qalıb yerində. X-in əvəzinə də x-in əvəzinə, elə x olduğu kimi qalsın. Üstə gələk z-in əvəzinə də yazaq. Nə? x-q-nun kvadratı. 2x-q-nun kvadratı. Çarpaz vursaq, deməli burada nə əmələ gələcəkdir? Hər tərəfdə x-x-x-imiz var, qarşıqlar. Hər tərəfi x-ə bölürəm, həm də 2-yə vururam. 2-ni 2-yə vurduq, 4-q-yə vurduq, 2. 3x-imiz gedibdir deyə x-i sildik. Üstə gələk q-nun kvadratı. Belə bir şey qaldı. 2 kvadratı. Çıxaq 4q, üstə gələk 3, bərabərdir 0. Burada olaraq ki, q bərabərdir vətə əsasən 1 ilə, nəyə, 3-əmi, 3-ü 1-ə vuranda 3, toplaşanda 4 eləyir. Qutarmışıq, vahiddən fərqli deyir deyə cavab olan 3, yəni dırın. 27 eynisidir, 28 ilə davam edirik. Deməli, deyir ki, A1 bərabərdir 1-ə. İstənilən M natural, M N natural ədədləri üçün SN bölək SN bərabərdir N-nın kvadratı bölək N-nın kvadratına silsilənin ümumi həddi AN-i tapın deyir uşaqlar. Məsəl üçün A1 verir da bizə. Gəlin N-in yerinə 1, M-in yerinə də harada görsək 2 yazaq davam edir. Çünki əlimizdə olan A1-imizdir. Getdik yerinə yazmaq uşaqlar və A2-imiz də bilirik ki, daha doğrusu S2-imiz də A-b üstəcəlik, A2 kimi açılır da ona görə. Həm kəsrindən yazıram, M-in yerinə 2 yazdım. S2 bölək, N-in yerinə 1 yazdım. M-in yerinə 2 yazdım, N-in yerinə 1 yazdım. 2-nin kvadratı, 1-in kvadratı. S2 nə deməkdir uşaqlar? 2 dənə həddin cəmi. 2 dənə həddin cəmi nədir? A1-lə A2-nin cəmi. S1 də ilə A1 deməkdir. 2-nin kvadratı 4, 1-ə böləndə 4. Çarpaz vursaq və A1-in yerinə 1 yazsa, A1-in yerinə 1 yazdım, A2. A1-in yerinə 1 yazdım, 4-ə dəydi 4. A2-ni bərabərdir, 3 alarıq, qutarmışıq. Silsilənin ümumi həddi AN-i istəyir bizdən. Deməli, A2-miz var və A1-imiz var uşaqlar. 1 və 2-dir, daha doğrusu 1 və 3-dir. Deməli, D-mız 2-yə bərabərimiz. Çünki 1-in üzərinə 2 gələndə 3 edir. A-in düsturunu yazarıq. A-in düsturunda A1-in yerinə 1, D-nin yerinə 2, M-1 də yazsaq, A-in bərabərdir. 1 üstə gələk 2-n çıxaq 2, A-in bərabərdir 2-n çıxaq 1 düsturunu alarıq. Cavab olar D-mız. Davam edirik 30-la. Ədədi silsilən 16-cı həddi 0-a bərabərdir. A 16 bərabərdir 0-a. İlk 34 həddinin cəmi isə silsilənin müəyyən həddinə bərabərdir. Yəni S 34 bərabərdir. A 1 nə mi açıq? Heç nəyimiz yoxdur aşağılar. 2 A 1 nə açıq? 2 A 1 üstə gələkdir. M-1 bölək 2 vuraq 34 düsturuna əsasən bərabərdir müəyyən n-ci həddə, yəni müəyyən a n-ə bərabərdir. Sonra nə edirik? Gəlin bir dənə A16-nı da A1-lə açaq. Buradan alarıq ki, A16 0-a bərabərdirsə, A1 bərabərdir -15 deyil. Deməli, gedib gələcəkdə əvəz eləmədə istifadə edə bilərik. A1-in yerinə 15 deyil yazaraq. Sonra A n-ci həddimizi də açaq uşaqlar. Həm də A1-in yerinə qiymətini indidən yazaq gedək. Nə olacaqdır? 2 A1-in yerinə yazıram -15-dir. Üstə gələk D. D-nin hələ nə olduğunu bilmirik.
N-1 uşaqlar N-1 yazmamalıyıq burada. 34-dürsə 34-dən birini çıxanda 33 qalır da. 33-dür yazmalıyıq. Deməli olsun 33-dür. Deməli bölək 2, vuraq 34 bərabərdir. Aynı da A1 ilə açsaq A1 üstə gələk N-1 düsturuna əsasən. Amma A1-in də yerinə -15 deyə yazıram yenə. Üstə gələk D. Axı üçə eyni bilmirəm nə olduğunu. Ona görə N-1 yazıram. N-1. Görün nə əmələ gəldi. D vurğu burada da var, burada da var, burada da var, burada da var. Hər tərəfi D-yə bölsək, D gedər, D-siz bir ifadə qalır. 2 ilə 34 ixtisar geçsin, 17 qalsın. D-yə bölmüşəm, -30 qalır. Üstə gələk, D-yə bölmüşəm, 33 qalır. -15 uşaqlar, D-yə bölmüşük, -15 qalır. D-yə bölmüşük, N-1 qalır. Buradan N-i tapacaq, işimiz qutaracaq. Deməli, bu ilər 3, 3-ü 17-yə vurarıq, 51. 15 mon yanına gələr, 1 də mon yanına gələr. N bərabərdir, 67 ilər. Qutarmışıq, cavab olar, deməli. Sonra, deməli, 31-ə baxacaq. Davam edirik 31-nə. Ədədi silsiləsində A14 bərabərdir M-nə. Deməli, 31-ci sualda. A14 bərabərdir N. A5 bərabərdir N. Və silsilə fərqi 8 olarsa, deməli, D-mız da bərabərdir 8 olarsa, neçənci hədddən başlayaraq bu silsilənin hədləri N6M ədədindən böyük olardır. Deməli, uşaqlar, gəlin birinci bunları mınısını açıq. A14 bərabərdir 10-nı, üstə gələk N. A5 bərabərdir 10N, üstə gələk N. Sonra, A14-ü də A5-imiz var, axı, 10-dan açıq. A14-ün əvəzinə yazıq A5, üstə gələk, neçədir? 9-dir. Bərabərdir, bu da olduğu kimi qalsın. A5-i tulayaq, yerinə bunu yazıq. Olsun nə? 10, N, üstə gələk, N, üstə gələk, 9-dır. Bərabərdir, 10, N, üstə gələk, N. D-mız da 8-dir, D-nin də yerinə gətirib 8 yazacaq. Sonra 10N-dən N-ni çıxsaq 9N, M-dən 10-nu çıxsaq -9M bərabərdir. Bu 9 8-ə dəyəsə 72, yolun boyusunda deyə -72. Mənfi eləməsin deyə uşaqlar 72-ni yolun boyusuna atıram, müsbət olsun. Və 72-ni də 9-a bölürəm. 9-a bölək. Deməli, 8 bərabərdir. Bunu çıxaq mı? Deməli, uşaqlar, M ilə R, daha doğrusu M və N rəqəmdir də başında xəttə olduğuna görə. O, hansı rəqəmlərdir ki, çıxanda 8 eləyir? Hansı rəqəmlərdir ki, çıxanda 8 eləyir? Bu, yalnız 9 ilə 1-də ödənilərdə 0 ola bilməz. Çünki başında xətt var, birinci hərf 0 ola bilməz. N da birinci gəlir, N da 0 ola bilməz. Yəni, çıxanda 8 eləyən rəqəm 8 ilə 0-dır, o da 0 ola bilməz. Bir də 9 ilə 1 var, başqa elə bir şey yoxdur. Deməli, bu inanlığını artıq tapmışıq. Bizə nə deyir? Deyir ki, bu silsilənin hədləri N6M ədədindən böyük olsun. N6M ədədindən böyük olsun. Deməli, gəlin şərt kimi yazaq, tamam. Deyir ki, AN böyük olsun. N6M. Gətirif yerinə yazıram. AN böyük olsun. N6M. AN-in düsturunu açıram. A1 üstə gələkdir. N-1 böyükdür 169. A1-imiz yoxdur, elə uşaqlar. Nə var? Gəlindir, A1-i tapıq, sonra gəlir. Bax, bunu tapmışam axı. Deməli, A14-ümüz gətirif yerinə qoysaq 91-ə bərabərdir. A5-imiz gətirif yerinə qoysaq 19-a bərabərdir. A14-ü A5-lə açsam. Deməli, 91 bərabərdir, 19 üstə gəl, 9-dır. 91-dən 19 çıxsaq, 10-lu çıxsaq 81, 81-dən 9 çıxsaq 72, 72-ni 9-a bölsək, biz niyə D-nı axtarırıq ki? Mən axtarırdım. A1-i axtarırdım uşaqlar.
Ehtiyac yox idi ona. Onsuz da bilik. Biz A1-i axtarmalıyıq. A5-i gəlin A1-dən açaq. A5 bərabərdir. A1 üstə gələk. 4 deyin desəm. A5-in yerinə 19 yazsam. A1-imizi axtarırıq. 4, D-imiz da 8-də axı. 32, 32. 32-dən də 19 çıxsaq nə qalır? 30-dan 20 çıxdıq. 13 menir. 13. Qutardı. Gətirib yerinə yazıram. A1-in yerinə yazdım. 13 üstə gələk. D-nin yerinə lap əvvəldən bilirdik. 8, N-1. Böyükdür 169-dan. Deməli, 169-dan çıxsaq 13-ünü qalar nə? 100. Burada işarəmiz böyük olmalıdır. Deməli, 3 çıxdıq 6, 1 çıxdıq 5, 159. Deməli, N minus 1 böyükdür. 8-ə bölsək bir dənə 76-nın içində 8. Neçə dəfə olar? 76-nın içərisində 9 dəfə olar da, düzdür mü? 9 dəfə 8-imiz 72. Belə bir şey eləyir. O da N böyükdür. 20 tam nə qədərsə eləyir. Düzdür mü? Neysə filədi yaşıqlar. Bax, A1-i tapdıq 13. Düzmü yazmışıq? Hə, mənfi 13 eləyir. Mən müsbət 13 yazmışam. Mənfi 13. Bu mənfi 13-dürsə, keçir yolun bu yüzüna toplaşır. Toplaşır. Toplaşanda nə eləyir? 169-un üstə 13 gəldik. 13, 2 yadda 7, 8, 1, 18-ə böləndə 10, 20, 20 tam, 20 tam yox. 2 dəfə, 22-nin içində də, 22-nin içində də 8, 23 tam nə qədər sayılır, daha doğrusu 22 tam nə qədər sayılır. Bir də yolun özünə keçir, 23 tam nə qədər sayılır. 23 tam nə qədərsədən də böyük 24 var, ona görə cavab olar C vardır. Davam edirik 32 ilə. Deyir, həndəs silsilə təşkil edən 5 ədədin cəmi 248-dir. Deməli, S5-imiz 248-dir. Sonra deyir ki, 3-cü ədəd, 3-cü ədəd B3-müz 4-cü ədəddən 2 dəfə böyükdür. 4-cü ədəddən 2 dəfə böyükdür. Biz də bilirik ki, ço nəyə bərabərdir? B4 bölək B3-ə. Buradan da alıq ki, B4-ü B3-ə bölsək, 2-də 1 alaq. Deməli, çoğumuz 2-də 1 imiş. Bu ədədlərdən böyüyünü tap deyir. 2-də 1-dir, uşaqlar. Deməli, 5 dənəsinin cəmi bərabərdir 248-ə və çoğumuz 2-də 1-ə bərabərdir. Düsturumuz nətərdir? Gəlin, düsturla yazıq. S5 bərabərdir, B1 vuraq, 2 üstü N-1 yazsaq, çoğumuzu bilirik, B1-imizi tapacaq, gedəcək. Deməli, S5-in düsturunu yazıram. S5 bərabərdir. B1 vuraq, 2-nun üstü N, yəni 2-nun üstü 5, minus 1, bölək 2, minus 1. S5-in yerinə yazaraq 248 bərabərdir. 2-umuz 2-də 1-dir. 2-də 1-dən 1-ni çıxsaq, qalacaqdır. Deməli, bu sonsuz azalan həndəsiz silədir. Amma nə dəxli var ki, eləmək olmaz. Eləmək olmaz uşaqlar. Sonsuz azalan həndəsi silər. Azala-azala gedir. Azala-azala gedir. Deməli, həndəsi silən təşkil edən 5 ədədin cəmi 248-dir. 3-cü ədəd 4-cüdən 2 dəfə böyük olarsa, bu ədədlərdən böyüyünü tapın. Deməli, 2-yə bölə-bölə gedib cəmiyəndə 248 alıbdır. 5 dənəsinin cəmi. Gəlin onda hamısını B1-2 ilə açıq da onda nə olar? Hamısını bax, B1 üstə gələk, B2 üstə gələk, B3 üstə gələk, B4 üstə gələk, B5-i verifdir bizə. O da bərabərdir. Nə? 248-ə. Bunun hamısını B1-ə açsam, B1-i də çölə tullasam, qalar burada 2-2-nun yerinə yazsaq 2-də 1, burada qalar 2-nun kvadratı 4-də 1, burada qalar 2-nun üstü, yəni 4-də 1-dən sonra nə gələr? 3-də, 2-nun üstü 3, yəni 2-də 1-in üstü 3, 8-də 1, burada da qalar... Deməli, birinci bu, iki bu, üç bu, dörd, beşinci qalıqda, düzələmə, iki, dörd, beşinci qalıqda. Deməli, iki üstü dörd, iki üstü dördümüzdə 16-da bir. Bu da bərabər 248-ə. B1-imiz bura, ortaq məxrəcimiz 16 olsa, 16, üstə gəl 8, üstə gəl 4, üstə gəl 2, üstə gəl 1-ə əsasən 248 yazsaq. B1 bərabərdir, 248-i vurmalıyıq 16-ya. Bölməliyik 20, 31-ə.
31. B1 bərabərdir. 248-i 31-ə bölsək, nə deyəcəkdir? 8, vurax 16. Bu bizim B1-imizdir. Uşaqlar, 8 ilə 16-ya vuranda nə eləyir? 48, 4 yadda 12, 128. Uşaqlar, çoxumuz axı 2-də 1-dir, balcalana-balcalana gedir. Daha bizdən ən böyüyünü istəyir deyə 128 deyirik, cavab olur B məndə. Baxırıq 33-ə. Deyir, buna ədədi həndəsiz silsilə təşkil edir. Həndəsiz silsilə təşkil edirsə, bu bizim B1-imizdir. Deməli, bu bizim B2-imizdir. Bu B3-dür. Bu da B4-dür. Gəlin, indi verdiyi sistemə əsasən gətirək yerinə qoyaq. A-nın yerinə yazarıq B1, üstə gəlir. D-nin yerinə yazarıq B4, bərabərdir 10. A-nın yerinə yazarıq yenə B1, vuraq D-nin yerinə B4, bərabərdir 7-yə. Yenə həmən sistemi açsaq B1-lə, B1 bir üstə gələk, nə eləyər? Q-nun kubu, bərabərdir 10-a. Aşağıdakını da B1-lə açsaq, B1, Q-nun kubu bərabərdir 7 alınır. Bizdən soruşduğu budur. Gəlin, onu da B1-lə açaq. Birinci yerinə qoyaq sonra. B-nin yerinə B2 yazırıq. Kubudur deyə kubu yazırıq. Üstə gəlir. S-nin yerinə B3 yazırıq. Kubudur deyə kubu yazırıq. Bərabərdir. Yenə B1 Q-ilə açsam. B1 Q-ilə açsam. Onun başında kub var deyə. Kubu çölə çıxartsaq. Çölə çıxartsaq. Üstə gəlir. Buranın da B1... deməli, bu da bir qalıqda aşağıda. Üstə gələk. Bax, B3-ü açdım B1 vuraq Q-nun kvadratından. Bir də başında kub vardı deyə burada da kub olacaq. B1-in kubu vuraq Q-nun üstü 6 eləyir. Bundan 3 dənə, bundan da 3 dənə çölə çıxırdı deyə yenə 3 dənəsi qalıq bizə. O da baxırıq ki, bunu tərəf-tərəfə vursaq, elə həmən şeyi alırıq. Bax, B1, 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 3 dənə B1-dən. Sonra, deməli, Q üstü 3-ümüz də var. Bir üstə gələk, Q üstü 3-ümüz də var. Qutarmışıq. Deməli, bunları tərəf-tərəfə vursaq, kifayət eləyir uşaqlar. Tərəf-tərəfə vururam. Həqiqətən eləyir B1-in kubu, vuraq Q-nun kubu, vuraq bir üstə gələk Q-nun kubu. Bərabər 7 vuraq 10. Qısacası, deyir, muntulla yerinə yaz. 7 vuraq 10, cavab eləsin 70, qutarmışıq. Baxırıq uşaqlar 39-a. 3-ə bölünən natural ədədlər ardıcılığı verilmişdir. Bu ardıcılığın ilk neçə həddinin cəmi 165 olar. Deməli, uşaqlar, S-in üstünü 2, A1, üstə gələk D, N-1, bölək 2, vuraq N-lə açırıq. Bu da deyil, bərabərdir 165-ə. Və D-mızın da 3-ə bərabər olduğunu görürük. 3-ə bölünən ədədlər deyil axı. Hesaflayaq, 165-i 2-yə vururuq. Nə eləyər? 0, 12, 13. Deməli, 230 eləyər. Bərabərdir. 2 A1-imiz olduğu kimi qalmasın. A1-in yerinə 3 yazaq. Üstə gələk, D-nin yerinə də 3 yazaq. 3. Vuraq açıq. 3. N-3. Çöldü də bir dənə N-imiz var. Ona da vuracaq. 230 qalıq yerində. Vurub açıq. 3 N-i N-ə vurduq. 3 N-in kvadratı. 6-dan 3-ünü çıxdıq. 3 qaldı. 3-ə N-ə vurduq. Yenə elədi. Üstə gələk 3 N. Çıxaq 230 bərabərdir 0-a. Deməli, burada nə olar? Aşaqlar. Düzmə elədik. Bax, 165-ə bərabərdir. 165-i 2-yə vuranda. 200 eləmdir, aşaqlar. 300 eləyir. Ona görə. 300. Deməli, hamısını 3-ə bölünəm. 3-ə böldüm. N kvadratı N. Çıxaq 110 bərabərdir 0-a. N1 bərabərdir 10. N2 bərabərdir 11 olar. Vuranda müsbət, mənfi daha doğrusu, toplayanda mənfi eləsin deyə mənfi 11 ilə 10. Vuranda mənfi 110 eləyir, toplayanda mənfi 1. Deməli, natural deyirdi deyə N-i 10 götürürük. Deməli, ilk 10 həddinin cəmindən gedirmiş söhbət. 41-ci sualda yenə parçalayırıq A1-lərlə. A1, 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 A1 ilə parçalasaq, 2, 4, 5 dənə A1-imiz olur. Üstə gələk. Burada 2 dənə D-imiz, burada 4 dənə D-imiz, burada 6 D-imiz, burada da 8 D-imiz olar. 10, 20 D-imiz olacaqdır deməli. Bərabərdir 25-ə. Yəni, şəhələr hamısını A1-dən açdıq. Burada da yenə 5 dənə A1-imiz olar. Sonra 1 dənə A1 burada, daha doğrusu D, 3 dənə D-imiz burada, 5 dənə D burada, 7 D burada, 9 dənə də D-imiz burada olar. 10, 20, 25 dənə D-imiz olur. 25 D bərabərdir 40-a.
Tərəf-tərəfə çıxıram aşağıdan yuxarına. 5-di bərabərdir 15-ə. D bərabərdir 3-ə. Qutarmışıq uşaqlar. Bizdən nə istəyirdi? Deməli, sizdən birinci həddini istəyirdi. D-nı tapdıq. D-nı tapdıq. Deməli, sizdən birinci həddini tapmaq üçün gətirib burada yerinə qoysaq kifayət eləyər. Sadəcə birinci 5-ə bölək sonra. Yuxarıdakının hamısını 5-ə böləm. D-nin yerinə 3 yazırıq. 4-ü 3-ə vurduq. Elədi. 12. 5-dən 12 çıxdıq. A1 bərabərdir. Mənfi 7-yə qutarmışıq. Sonra 43-cü tapşırıqda deyir ki, ilk 9 ədədin ədədi ortası, həddinin ədədi ortası. Ədədi orta nə demək çoxlar? Cəmlə 9 dənə həddi. Böl sayına bərabərlə 26. Gəlin, S9 açıq. S9 nəyə bərabərdir bizim bildiyimiz qədəri ilə? A1 üstə gəl A9, bölə 2, vuraq 9-a bərabərdir. Bunun özü də elə A5 deməkdir, uşaqlar. Kitab deyir ki, S9 26 ilə 9-un hasilinə bərabərdir. Burada yazıram, 26 ilə 9-un hasili. Hər tərəfdən 9-ları ixtisar edilən. 1-in üzərinə 9 gəlir, 2-yə bölündə 5 eləyir deyib, 5-ci həddimizi verir. Kitab da bizdən 5-ci hədd istəyir, deyirik. 5-ci həddimiz olar 26, qutaradıq uşaqlar, sağ olun.